Rusiya ordusu Ukraynada hərbi əməliyyatlara başlayandan bu yana 32.440 hərbçisini itirib. Ukrayna Silahlı Qüvvələrinin məlumatına görə onlardan 140-ı son sutka ərzində gedən döyüşlərdə zərərsizləşdirilib. Hazırda ən şiddətli döyüşlər Severodonetsk istiqamətində gedir. Ukrayna Prezidenti Volodymyr Zelenski hesab edir ki, Rusiyanın müharibədə aparıcı gücü bütün Ukraynalılara, xüsusən də onun mədəniyyətinə, həmçinin Avropada və dünyada azadlıqda olan nifrətidir. O bildirib ki, Ukraynaya təcili müasir raketdən müdafiə sistemləri lazımdır. Bugün geniş miqyaslı müharibənin 109-cu günüdür. Ukraynaya müasir raketdən müdafiə sistemi lazımdır. Belə sistemlərin tədarükləri bu ildə, keçən ildə, düzünü desəm daha əvvəl də mümkün olub. Onlar aldıq mı? Xeyr. Onlar bizə lazımdır mı? Bəli. Fevralın 24-dündən etibarən Ukrayna şəhərlərini, şəhərlərimizi və kəndlərimizi vuran Rusiyanın müxtəlif qanadlı raketləri şəklində bu suala artıq 2606 təsdiq edici cavab verilib. Bu həyatları xilas etmək olardı. Bunlar faciəlidir ki, Ukrayna dinlənilsəydi, onların qarşısını almaq olardı.